hal-hazırda hərbi xidmətdə ikinci qrup əli olub qalib gəlmişəm. Qaziyəm, dinleyin məni, necə lazımdır, başa salıb bularım. Hələ də bugünkü günə kimi mən əstəminətdə alıyam, gələcəyim iki oğul veteran əsgərin yetişdirdim. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Qarabağ qazisi Xəqani Əliyev deyir ki, hərbi xidmətdə o yaralanıb və ikinci qrup əlil olub. Qazimiz bir çox yerlərə müraciət etməsinə baxmayaraq hələ də pensiyasını ala bilmədiyini və xəstəliyi ilə bağlı olan dərmanlarını isə təmin edə bilmədiyini deyir. Şikayətçi əlavə edir ki, heç bir yerdən gəliri olmadığı üçün ailəsini də dolandıra bilmədiyini və heç bir işlə də təmin edilmədiyini deyir. Qazimiz üzünü aidiyyatı qurumlara tutaraq kömək istəyir. Hal-hazırda hərbi xidmətdə ikinci qrup əli olub qalib gəlmişəm. Qaziyəm, hal-hazırda əlilərim, bu da mənim paltarlarım, formam. Hörmətli Canan Prezident, buradan sizə səslənirəm ki, mən Cəlilabad rayonu sakiniyəm. Əliyev Fəqani Tapdıq oğlu. Canan Prezident, mən bir yaxınlarda tibbi komissiyada olmuşam. Tibbi komissiyada mənə dəvət etdi, mənə necə lazımdır. Dəvət etdiklərinə görə mən çağırdılar ki, sənə növbəyə çağırmışım, yazmışım növbəyə. Növbə əsasında sən gələsən. Axı mən dözə bilmirəm. Mən illər boyu xəstəxanalarda olmuşam. Dərmanlarımı ala bilmirəm. Bəzi dərmanları ala bilmirəm. Ağır kəllə beyin travması almışam. Bütün problemlərim burdadır, Cənab Prezident. Mən sizdən çox xahiş edirəm, Cənab Prezident. Burdan sizə söyləyirəm ki, səslənirəm ki, burdan mən ailəmlə bir yerdə Milli Məclisdə olmuşam. Prezident aparatında olmuşam. Milli Məclisdə Malik Həsənov məni qəbul edib. Cənab deputatın məni qəbul edib. Allah ondan razı olsun. Cənab deputatın tapşırığı verib Cəlilabad rayonunun Zira başçısına Rafiq Cəlilova. Rafiq Cəlilovdan ciddi tapşırıq verib Rafiq Cəlilova qəbulunda olmuşam. Dinleyin məni, necə lazımdır, başa salıb bularım. Hələ də bugünkü günə kimi mən əstəminətdə alıyam. Gələcəyim iki oğul veteran əsgərin yetişdirirəm. Eş baş ailəcim var, Cənab Prezident. Dolanışığım çətin, çətinlik çəkirəm. Dərmanlarım yox, kontuzya, travma almış adam ama. Mən ne eləməliyəm? Otmuşam evdə, sağlamlığımı vətən yolda itirmişəm. Ərazi bitirilində sağlamımı bitirmişəm. Azərbaycan Respublikasının ərazi bitirilində sağlamımı bitirmişəm. 19 ildir qaziyəm, əliləm. Bugünkü günə kimi mən heç nə təmin olmamışam. Nə ailəm, nə mənim özüm. Bağça var burada yaxınlıqda, Cənab Prezident. 8 saylı uşaqlar, uşaq evi var burada, bağçalar. 5 dənə məktəb var mənim ərazimdə. Hələ də bugünkü günə kimi nə mən işlə təmin eləmirəm, nə mənim ailəmi. Məşğulluğum müdür mənə deyir, get prezidentə deyən gəlsin sənə iş versin. Ablar hara baxırlar, Cənab Prezident? Vətənim için sadiq bir insana, vətənimi sevən bir insana. Mən sağlamlığımı vətən yolunda itirmişəm. Hal-hazırda aldığım paltarlar, formalar yaxşıyır bir dəqiqə məndə. Özümlə hara lazım tədbirlərə geyinib gedirəm. Bu qədər haqsızlıq olmaz, Cənab Prezident. Xahiş edirəm, artıq dərəcədə. Əllərim bəpə mərkəzi atır nazirin üstünə. Nazir atır əllərim bəpə mərkəzini. Və mən nəyinə dolanmalıyım? Dərmanlarımla yaşayıram. Bu dərmanlarla yaşayıram mən. Mənim yaşayışım budur, güzaranım budur, Cənab Prezident. Çox xahiş edirəm, gənc aliyəm mən. Mənim ailəmi işlə təmin edirəm. Bağça var burada. Dövlət tərəfindən İqtisadiyyat Naziriyyə müraciət eləmişəm KOP dostuna ki, torpaq verilsin mənə. Torpağımı sənədlərin gizlədir. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin mətbuat xidmətinə sorğu ünvanlasaq da, sorğumuz cavabsız qaldı.